Aparıcı Samirə Mustafaeva xarici görünüşündə dəyişiklik edib. Galanius.com xəbər verir ki, o qısa saçlarını uzatdıraraq açıq rəngə boyatdırıb. Aparıcı bu haqqda sosial şəbəkədə bildirib. Samirə paylaşımına bunları da əlavə edib. Kəsim, rəng, lakfendən bir müddət uzaq durmaq. Çıxış yolu, qaynaq. Uzun müddət ağhsarı tonu açıldığı üçün zədəli saçlarımı yalnız bu üsulla qoruya bilərəm. Qaynaq isə mənə görə təbii görünməlidir. Saçımın materialına və rənginə uyğun təbii bruksat seçildi və bir neçə saata uzadıldı. O, yeni imicdə olan fotolarını Instagram izləyiciləri ilə bölüşüb. Aparıcının görünüşü müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçilərinin bir qismi onun yeni imicini bəyənisə də, böyük əksəriyyəti Samirənin yeni saç düzümünü bəyənmədiyini, onun 15 yaş böyük göründüyünü bildiriblər. Xatırladaq ki, Samirə Mustafaeva astrovda xəbər aparıcısıdır.